Hamı verilişlərdə nə olur oğlum? Bir də bu yapır, bir də arvadın yapır, bir də atasını yapır, bir də gəlib bacın. Nə yapıyorsun? Problemim var. Bir də evdə həll edə nə? Sabahını verirsin adam yapır. Biri gəlir atasını biabr eləyir, biri gəlir anasını biabr eləyir, biri gəlir ailəsini biabr eləyir. Bilirsiniz, Elgizin verilişinə kimlər gəlir? Bir gəlir ki, arvadın qaçıb. Sən nə təksən, sənin arvadın qaçıb gedib. Bir gəlir ki, arvadın qaçıb. Sən nə təksən, sənin arvadın qaçıb gedib. Biraz da saxlaya bilmirsən. Sən arvadın qaçacaq, Elgiz tutacaq. Yəni deyirsən Elgiz arvadını tutub saxlaya bilməzmi o bəyəfəndinin? Kişi özü mü tutub saxlamalıdır arvadını, qaçırtmamalıdır? Tutub saxlayadım, qoymadım qaçmağa. Gəl Elgizin verilişində ağlayırsan. Kişi ol, kişi! Qaçmağa. Gəl Elgizin verilişində ağlayırsan. Kişi ol, kişi!